yekunlaşacağı gözlənilir. Asanın bölgələrdə səyyar xidmətləri davam edir. Zəruri müasir texnoloji avadanlıqlarla təchiz edilən iri həcmli xüsusi avtobuslar bir neçə gündür Goranboy sakinlərinin ixtiyarındadır. Burada səyyar Asan xidmətindən Yevlax sakinləri də yararlanır. Asan xidmət mərkəzinin 20 nəfərdən ibarət işçi qrupu 10 gündən artıqdır Goranboyda vətəndaşların xidmətindədir. Bu müddət ərzində vətəndaşların notariat fəaliyyəti, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümum vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin yenilənməsi və digər xidmətlərdən faydalanıblar. Səyyar Asan xidmətin əsas məqsədi vətəndaşlara dövlət xidmətlərinin daha rahat, yeni və innovativ üsullarla təqdim etmək, vətəndaş məmnunluğuna nail olmaqdır. Ondan ötəri bura gəlmişik ki, oğlumla gəlimi kəvini kəstiməyə görə. Birinci gündə Asan xidmət eləyir, ona görə də tez almaq üçün bura gəlmişik. Gəlmişəm, ev sənətlə bağlı gəlmişəm. Çox razıq bu Asan xidmətdən, səyyarı xidmətimizdən. Şuşalların bir günə ki, neçə ay gözlədiyimiz sənəti bir 10 gün içində əldə elədik, hazırdır, bir 5-10 dəqiqədən sonra da götürəcəm. Oğluma şəxsiyyət vəsiqəsi almaq üçün gəlmişdim, razı qaldım, hər şey qaydasında getdi. Səyyar Asan xidmət oktyabrın 27-sindən sonra Yevlaxda fəaliyyətə başlayacaq. Bu rayonla yanaşı Tərtər sakinləri də Səyyar Asan xidmətindən yararlana biləcək. Turan Ədalət qızı Fuad Nazimoğlu, Emin Quliyev, Goranboy. Astara və Lənkəranda çəltik sahələrinin ərazisi genişləndirilir. Lakin fermerlər bu sahədə ya ənənəvi sədri və haşimi sortlarından ya da Avropa ölkələrindən gətirilən uyğunlaşmamış sortlardan